Çok sağ olun, teşekkür. Reality show taran kimi, Bakı'ya gelen kimi, buyurun konağımızsın siz. Fantastika. Çok sağ olun. Ben özüm saç ustasıyım diye, ben için bu göğden düşme oldu. Kismet, Elvin kismet oldu. Çok sağ olun Ermik Hanım, halal olsun size. Call me Cuban Pete, I'm the king of the rumba beat. When I play the maracas, I go chick-chicky-boom, chick-chicky-boom. Yes, sir, I'm Cuban Pete, I'm the craze on my 90th street. When I start to dance, everything goes chick-chicky-boom, chick-chicky-boom.
Çekilir defteri sevgili. Ne istiyorsun bak. Hareket aldı getir sevgilerimiz. Bunca yıl sonra yine bu istek çok mu söyle? Çıldırtsan da seninim, yalvartsan da seninim. Tiryakinim, tiryakinim. Çileyeceğim, naylan çileyeceğim. Zeytin karın. Merhaba. Konfet yoktu ya. Ben şeyde satıcı yok şey kanka. Çayımız var. Yok canım sen. Sodamız var. Yaşay saplarımız var. Kartımız var. Kulak temizleyenimiz var. Kulak temizleyen ver başka kulak temizleyen gibi. Simimiz var. Sabun bile bana da yedi. Ressamımız var. Var. Bu ne demeydi? Oğlum en sabunum yoktu. Niye böyle? Bak şuna bir götür de. Şimdi senin bir Kamila! Nahit sesinden fermadaki heyvanlar bile diksindi. Dedim de bu inki damar atıp zahmet sahneye. Yep sahneyeceğim bu inki damar atıp. Allah bu gazet mi kesin? Sen içerden dur bu sola çamlığa odur musun? O sesi de çölde, çölde sokalar da seslenir. Neser olur böyle. Bu belli var, şişe şişe çekili bu. Değil mi de, ben bütün gözü. Şimdi gözleri unut. Ama sen de bir yolun öpüş ol. Allah aldı seni. Şimdi gelmem sözümü de Mevlamı ya. Yürü gel. Gel ne yapıyoruz ya sen. Sanki şey söyleyeceğim. Sadece oturup orada fikirler şimdi. Şimdi bu. Kayo. Ne kayo? Onun adına bir asıl. Onun asıl adına bir. Kayo. Yok. Han. Yok. Han. Yok değil. Yok, peçatını vurdu. Ben artık eski danıştım. İşimizi görün. Yaşı, koy. İndi deme, ha, indi deme. Nermin, indi deme. Koy hamur yoruşlu. Koy hamur yoruşlu soru. Sakla, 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 sakla. Deme, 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 deme. Şimdi yedim ben kavgaşıkları yumura. Ben demişim. Ben. Hamsın yiyat soru. Ben demişim. Hamsın yiyat, böyle deme. Ben deyim. Ben sonra herkes öz paltarını yiyorsun ki benim de kavgaşık yumağa baktım olsun. Söyle nedir bu eda, bu iş ve bunlar. Gider bir gün o güzelliği senede kalmaz. Yalgızam yalgız, yalgızam yalgız. Gelmeni sen orada ne yapalım?
lanete o da salam vefası. Dolun dolun dayram, dayra dayra dayram, dayra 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 dayram. Yalgızam yalgız, yalgızam yalgız. Gelmeli mühnete hoda salam vefasız. Söyle nedir bu veda, bu iş ve bu naz. Giderim o güzelliği sana da kalmaz. Buna göre sözü kim atır? Gel özümüze deyin ki sen de sözü kim atır? Kimler ki dalıncı danışıp ona da deyirəm. Gel de özümüze deyin, kime deyirsen? Ben dalıncı danışmak lazım değil, düzüme demek lazım. Kim danışsan dalıncı? Beynir abi. Aa, sen gel buraya, kimin paltarlıyım sana? Gəl buraya göz. Nərmini sözünün Mustafasını deyə artıq. Gəl otur Zalatoy stola. Zalatoy stola söhbəti deyilir. Heç kəs mənim danışmasın ki, mən iş görmür. İlk dəfə Nərmin burada iş görəndə heç bir kəs burada iş görmür. Hətta otaqlara kimi süpürmüşdür. Demirsiniz deyin, hə, deməz, olmuyor belə. Kişi qızı, mənim danışmaq lazımdır, mən iş görürüm. Biraz da yaxşı yaxıda ona görə eləmirəm. Zannem. Ne dedi ya? Ben dedim ki abi bana iş görmüyor. Ben tek tek bakarım. İş görmüyor bu merde yok. Yani diye ki yürüyorum zibzibirler kalır burada gidip yumur. Sonra omuzlar geldi şimdi niye biz yumuruyoruz? Nahidə zaramızdır, yaman ürəkdən oxuyursan ha. Gecələr bulan başı, onun zümzüməsidir. Gecələrim sirdaşım, gecələrim sirdaşım. Bir de 100 defa demişim, uşağın xətrinə gəlməyir. Bax, sənin belə şeyin zəhmətdir. Görürsən, kimsə hirslənib başını tırta bilmir. Aksaqqal da. Sağ ol, elə. Yasalamaq vermişsə, gəlməmişsə düşür. Yasalamaq hamısını çapamı qoşaq verdi. Bax, siz danışıyorsunuz da, ne demirsiniz? Kim danışdı? Siz 200 deyilər. Mən sıxırcı ol. Mən sıxırcı ol. Siz 200 deyilər. O, demə, sən demişəm, bax, şahın belə eləmişəm. Nə demişəm? Mən demişəm, mən dalınca danışmamışam. Oğlum, deyirəm, mən dalınca danışmam. Ne dalınca danışmam? Mən özünə demişəm. Mən dedim, mən Mən özünə demişəm, tam deyək ki, tam bu danışmışsın. Valla iş görürük, demir kimsə iş görürük. Prosta, buna deyirik ki, canlan, baba sən deyir ki, bu günlər sən yüyatsan, qabları yemişik, yeməyi yığışı qoymuşuq bura. Səhər gəlb durur, görürsün, ah, yığılıb qalım elə burada. Özünə şey çatmamışlar. İbrahim, İbrahim, gəl qarşı. Qurban olmaz, ay baş ver o qutar nə olar? Başa düşmürsən. Sən heç sən danışmamışam axı. Bax burada da bu iki nəfər danışır burada. Bu sizə gələn yürü belə deyir, indi başqa cürdür. Sadəcə mən dedim onunla danışmaq istəmirəm çünki coşur danışır. Mən də dedim xanımla danışa bilmirəm. Ona görə dedim mən Nahidlə vuruşaram, ağzıma gələrəm deyərəm, sonra dil tapacağam. Amma dedim bununla da mən xanımlarla danışa bilmirəm. Bir dəfə kamin olub hərəkətimə görə də üzr istəmişəm. Mən bunu demişəm. Başqa mənim heç bir sözüm yoxdur. Sözüm olsa deyərəm sənə. Ay, gələ danışmışsan. Ay, bala, dedim dalınca danışan, həmən söhbət edin. Kamerayla yanında danışmışam. Yox, ay, susun, ay, qurban, susun, qurtarır. Ay, yox, mən onu dedim ki, mən dedim xanımla danışa bilmirəm. Çünki sənin bəzəkətli adamı qıcıqlandırır.
Dedim ki ona göre ben danışmak istemiyorum. Ben bunu bire danışırım. Başa düştüm bire dedim. Abi yavaş şu sözü deme la. Abi ben fikirdim ben. Bir daha kırarda gidip gırgır elemişim. Bir de cemaatin yanında danışmışım. Ümumi kameranın kabağında danışırım. Vermin 5. Abi. Vay. Nasılsın sen ne oğlum? Yok oğlum bu... Ya tutarım tutarım. Ne bağlı hissedersin kadar. Evet ben ne diyorum ne yapayım şurada ha? Ne söylüyor tamam. Evet, kimse daha hızlı danışmıyor. Milletli, ben böyle şeyden hoşum yok. Asmayın buraya şimdi. Sözüm nasıl diyemem. Sadece o başka söylendi. Daha hızlı danışmak değil. Ben de onu başlarım. Daha hızlı danışmak tamam başka şeydir. Daha hızlı danışmak ki kimle sotup durur danışır mı? Bir anda Gret'imiz adım var he. Gret yok ya Gret. Gret başka şey. Gret ne adı onlar? Gene Gret. Gret de Gret o başka şeydi. Kimse geldi sana Gret başka şey. Ben hayatı bu aile şeyi adım var. Çünkü sen benden de sesi yedesin. Gret tutsun ha. Gret Ne yapalım? Deyelim ben ona da söz. Ona deyim, burada gelip deyelim. Yani sen Hüseyin yedin, sen Allah'ın sözü. Kalma, bir de git ya ana lan. Tamam sen danışma, ben de danışma. Her şey girişsem, ey seni. Ya hadi be. Bir kreft olup git yat. Git yat da, yatırsan. Ya sen yatın lan ben sana, yat git ona hadi söz. Sözün deyin, o sözün desin. Git sözü deyin. Gelip girişsem bura, özü iminin baba ey seni. Bir sen ne var? Ben doktorum burada durdum ayda cüle cüle, böyle pis kanatımla. Bundan sonra hiç kim paltarını yumayacağım? Allah qələbsə oldum, tutuldum, çöktüm ağadan, nə qələbsə elədim ağada. Bir dəfə Quran haqqı. Sən paltarına nə yapabiliyorsun, sən paltarına şey, şey, boşaldın. Köynəyinə yumraşa dola, o şey, o nə dillər o, ürəkdəki o şey getsin ki, so, mən bu yaraşa dolmuşam. Ama sen cava cahilsen girsen hiç ne deyilsen hiç Allah hakkı. Bilsem de bilmesem de hiç sen dinlen. Düz deyil. Hocam ne eylemişim ha? Mesela üstüm de gözü gör. Bir de böyle iki de gözün demişim. Hala da hala da hala mesela üstüm diyor. Gör neyi diyelim desen kulak asla. Ben dava ettirilem sen diyelim gir. Eyle ne istersen eyle. Başa düştün. Ben senden çekineceğim. Ben ne bileyim. Senden hiç sen şey eylemiyorum. Sen durup gelip böyle eylesin. Mahalle bir bana elmiyim. Məni kiməsə, şəhərdinəmə səbləşdir. Gəlirəm var, bir dənə bax, hələ bir var, sən sabah gəlir. Bundan sonra mənim şiqafıma girmə. Girməyim. Mənim də şiqafıma bir dənə sən girsən, başqa heç kim yox. Ücret söz sənə aydır, başa düşürüm. Mən də deyirəm ki, kiməsə burada 5 nəfər oturur. Mənim sözüm olan, demə Allah üz. Fərqi yoxdur qızlığından, oğlanlığından. Üzünə deyirəm ki, bax, sən bısan, sən bısan, sən bısan. Üzünə deyirəm, burada demə, çeşkilarda deyir, başa düşürüm. Sonra da gəlirsən, təzdən yanında coşursan, deyirsən ki, bundan sonra demə də o sözü. Bəyat dedim ki, o sözü demə. Gəlirsən, qabı yumayacaqsan, Allah haqqı yuma. Quran haqqı dünəndən yuma. Başa düşdün? O şey, bilsən, sənin problemin deyil. O şey, vallaha problemidir. Başa düşdün? Yumursan, əzəb etsən, borursan, eləmirəm. O qədər adam var ki. Ben yalandırdım sən ki, paltarı deyirəm, ne? Mən paltarı. Gəlirsən, gəlirsən ki, paltarı yuyurdum da, paltarı. Tamam. Bizim ben de o yeri deyir ki, Nailə gəlib görür ki, mən paltar yuyuram. Allah, Nailə! Nailə deyir ki, baş... Dedim, dört deyidim, onu deyidim daha. Bak, gəlib burada niyə sən? Ben o əsrləşmişdim ama, bir de ben de yer edeyim. Yaxşı, gəl, siz deyə bilmirsiniz ona ki, söhbət belə deyil, belə deyil. Nailə başa düşmədi. Dedin de paltar yuyan paltar asıl sana bir dakika, bir dakika, bir dakika ya. Bir dakika ya. Dedim de, gelip burada niye değilsin? Dedim çöreğe kalmışsınız. Değil mi daha burada? Kalıp lan, değil mi? O da ben gıcıklandırır. Ama söz söylemekten geldi, gitme lan. Böyle böyle olmuş, niye danışsan da alın? Dinen de. Boğullar var. Gelip, yok öyle yandıram sen ne diyeyim? Gelip, ben diyeyim.
Nənə, gəldim, sən şişir. Mənə qazan lazım idi. Öz qazanın özüm üçün. Rukiyə, bax, rukiyə mə da çıxır. Qurban, başımıza da yaxşı. Qurban, qurban, susun da, nə olar. Mən də sənə iki dəfə deyim. Azad, danışmadı, qoş susun. Yox, mən deyirəm. Deyirəm, nə olsun, o çatmır sənə sözü. Gözləyin, mən sözümü deyim. Qulaq as, kül susun başımıza ki, susun qrupu dağıdır. Bir dənə model, bir dənə də müğənni. Veriblər ələlə qrupunuzu dağıdırlar. Xəbəriniz də yoxdur. Çıxardırlar ki, axıra yetsinlər. Olan istəyilə odur, bilin də. Bəlkə hələ döyür. Bəlkə hələ döyür, hə? Abicim, abicim. Çıxıram, çıxıram, amma buradasan. Birisinə bax. Nə yanlış hələ? Gəl buraya hələ, klyonkanın dalından danışma. Gəl buraya. Gəl buraya. Gəl buraya. Nə yapmışsın? Nə qrupu dağılmışam? Hə, demə qalan dilim var. Yaş, mən oyun oynamışam, təkəm mən. Təksən? Mən onu öyrənərim nə deyirdin, çünkü birləşəyəm. Həmən onunla mən zarafat eləmişəm. Mən zarafatım var. Yox, həyət mən onu nəsə deyə bilərəm. Onunla zarafatım var sən. Mən bilirdim ki, ətək sözü deyəndə sən ağzına bir zarafat çıxır, cəbirləşəyəm. Topduracaq. Deməmsən, onu paçaq edə yaxın. Allah, səndə sifətlər var, səndə sifətlər. Nə, nə? Deməmsən, heç biz olmamışsın, sən? Nə? Nə? Qruplaşaq gedək. Hara, hara? Hara, boş söhbətdə kişi. Aha, boş söhbətdir. Şey eləmirdi, ya bu şey deyil, şey eləmirdi. Tema yoxdur, tema yoxdur söhbət eləmək. Tema yoxdur söhbət eləmək. Təsdiqləmir, gələ düzdür. Yoxdur tema söhbət eləmək. Təsdiqləyib, təsdiqləmir bu. Çıxardın mı? Gələn əftədən nəyə çıxardırıb, o bu səhvdə nəyə çıxardırıb, sonra çıxardırıb. Orada heç nədən qalışardım. Qutum dağılmışsa da özüm gedəcəm. Ucuzacım gedəcəm, ucuzmayacam bu bir əmələ. Çox şükür əmələ. Hala, davar, gedirir. Yürürüm. Hala. Dəhşi. Dərxalar ya, Allah. Bari bir-birinin sümüyünə atmırlar. Aha, heç nədə də cırmayıb çıxılma. Çıxırsan gələn əftə. Boynumu yerə soxmaq istəyə yox, deyək. Mən yenə deyirəm. Allah bak. Oğlumla söhbət edəmiyorum, amma mən xanımla söhbət edəyəm. Salam, axşamınız xeyir olsun dostlar. Xoş gördük sizi. Necəsiz? Bir Kamilədir yaxşı. Yox, hər şey yaxşı dəyaladır. Hamı yaxşıdır. Hər zaman yaxşı olarsınız. Təşəkkür. Bugün həftənin cümə axşamı günüdür. Bilirsiniz ki, həftədə bir dəfə qonaq oluruq və təbii ki, sizinlə ocaq ətrafında səmimi söhbət edirik. Həm də ki, sabah cümə günüdür. Ferma Reality Show-nu bir nəfər qırmızılardan tərk eləyəcək və təbii ki, bu komandasının seçimi olacaq. Komanda onu göndərəcək. Bu barədə danışacağıq. Buna keçməzdən əvvəl Nahidin bir balaca rahatsız olmasından danışmaq istərdim və istərdim ki, özü fikir bildirsin buna. Ki, yəni hər kəsin fikrinə hörmətlə yanaşmaq lazımdır, hər kəsi dinləmək lazımdır. Və səni, bax, fermada narahat edən kimdir? Sənin fikrinə saygısız yanaşan kimdir? Buyur, eşitək səni. Mənə elə gəlir, əvvəl gündən hamısının hörmətini qazanmışam. Yəni, çalışıram, axıra kimi də o hörməti saxlayam. Belə hörmətsizlik eləmirlər, amma hiss eləyirəm. Yəni, arxamca danışanları hiss eləyirəm. Yəni, mən çalışıram həmişə üzə deyim sözü. Amma hiss eləyəm ki, mənim də arxamca yavaş-yavaş başlayırlar danışmağa. Mən istəməzdim, yəni... Nahiddən düşdüyü üçün mən qeyd eləmək istəyirəm. Yəni, Nahid, hələ mən eşitməmişəm ki, kimisə arxasınca danışsın. Bunu mən eşitməmişəm. Belə də o... İstər kadr arxası olsun, istər... Hamı deyə bilər ki, yəni mən burada... Əvvəl olsun, yəni fərq etməz. Hətta arxası danışması yoxdur, düzü yoxdur. Sadəcə olaraq birdən görürsən ki, kimsə məsələsin zarafat naminə qızışdırır ki, kim nəsə kim... Birbirinə zarafatın, mən arxası danışını görməmişim. Nahidə əsəbləşdirmək tez başa gəlir, yoxsa... Problem deyil, 2 vur 2-dir. Olur, yox. O Ramil üçün olar. Ramil öz deyində elə fikirləşə bilər, amma mən çox özündən tez çıxmıram. Mən biraz səbirliyəm. Belə də düşünmürəm ki, məni tez bir zamanda özümdən çıxarsınlar. Baxır, yəni nəyə əsəbləşirəm. Mən çalışıram ki, burada hər bir xırda bir şeyə əsəbləşməyim. Yəni, əvvəl gündən o Ramilin bir sözü var. Bütün iştirakçıların öz xarakterinə uyğun rəftar edirlər. Mən də çalışmışam, yəni əvvəl gündən o insanların yəni xasiyyətinə uyğun hərəkət edəyim. Təbii ki, bu fikirdə yəqin Ramil söyləmişdir, eləmi? Amma Ramil nədənsə bir çox iştirakçıların öz dilində danışa bilmir.
Çünkü bunun cezasını da çekti. Yok. Bu yakınlarda. Direkt hemen bildireyim. Yani anarı o rəftar lazımdır. Mən o rəftar elədim. Mən yenə deyirəm, hər hənin özünə görə rəftar elədim. Başqa heç kiməsə mən burada nəsə rəftar eləməmişim. Sadəcə onun layiq olduğu o idi, onu göstərdim. Amma o kebabı tək anar hazırlanmır. Yox, bu sizin nəzərdir. Sadəcə olaraq mən fikrimi aydınlıq verim. Mən orada ona üstünə getdim. Sadəcə olaraq o çönmədi deyə mən onu... Mən istəyirdim ki, o nəsə deyəsin, mən ona nəsə edeyim. Sadəcə olaraq o oturdu, heç nə demədiyinə görə artıq mən onu vura bilmədim orada. O yüzden əsəbimi çıxmaq üçün nəsə eləməliydim. Yenə də deyirəm, mən yenə də üzr istəyirəm o hərəkətimə görə. Biləm ki, düz hərəkət deyil. 3-4 dəfə üzr istəməsəm, yenə də üzr istəyirəm ki, çağı dağıtmağa görə sadəcə olaraq mən əsəbimi nəyinəsə çıxmalıydım. Amma bu arada onu da söyləyək ki, kimsə kiməsə əl qaldırarsa, təpik vurarsa, yəni sözdə yox, hərəkətdə bunu göstərərsə, həm ciddi cəzalanacaq, həm də ki, ola bilsin, firma reality show-nu tərk elədi həmin iştirakçı. Mən onu göz alıb etmişdim onun üstündə, hər şeydə yaxşı idim. Sadəcə olaraq onun layiq olduğu o idi. Bu qədər. Digərlərini eşidək. Sarılar çox rahat əyləşiblər. Çünki onlar qalibdirlər. Və sabah onlar heç də narahat olmayacaqlar. Çünki onların komandasının bir üzvü getməyəcək. Buna baxmayaraq, Azad və Xəyal. Azad daha çox nədənsə onun daha çox güc verdiyi və stimul verdiyi xəyalı digər komandaya keçirtmək istəyir, əgər bu imkan onlara veriləcəksə. Niyə görə Azad xəyal keçməlidir o komandaya? Ara qırmızılara xəyalı maraqlı da onun kim deyil. Onu sən demişsən. Mən demiş ha. Sənin, Ramilin, Nahidin və Xəyalın arasında olan söhbət idi. Elə deyil. Xəyalı yox, xəyalı keçirtmək fikrimiz yoxdur. Hələ necə ki, keçən dəfəki kimi oldu yazıcı. Kimi istəsə, fərqi yoxdur kimliyindən asılı olmayaraq. Yəni, istəməzdim, sözün açıqı. Doğrudan da istəməzdim ki, qrupumuz dağılsın. O qismətdir de indi. Ya. Kim kimin adını yazacaq, kim keçəcək. Mən dünən yoxsa o həmin söhbətdən də mən hazıram ki, obusu tərəfə keçim. Mənim üçün fərqi yoxdur. Burada oynadım ya orada oynadım. Yəni, mən necə deyim, neyəsə qapanıb... Bu qismətdir də. Yəni ki, başqaları kimi neyəsə qapanıb, yox, biz uduzduq, yox. Ən son ümid ölür, məndə də ümid gedir, qutarmır ki, qutarmır. Amma xəyalı həqiqətən də, desək düz Şəbnəmi, Nailəni, hardasa deyərdim, Samineyni qoyardım ki, özümə, bəlkə demişəm, amma... Amma bu sizin danışılmış söhbətdir. Ola bir dəqiqə, mən bildim hansı söhbətdir, zarafat idi, oturmuşdur biz orada, dövdün. Yox, onu zarafata dedim ki, özü yaxşı yapar, yoxsa sənə keçirdərin qırmızı komandasını. Əslində, neyə görə mən bunu söylədim? Amma diqqətlə qulaq asın, çox xahiş edirəm. Neyə görə söylədim? Sarılarda yəni ki, mənimlə razılaşarsa, idarəçilik Azadın əlindədir. Azad nə deyirsə olmalıdır. Yox, hələ yeməyin bölünməsi, Azad bunu dedi və yemək bölündü. Ondan sonra xəyallərinin getməsi, Azad dedi, xəyallərini yaxşı yola saldılar. Yox, mən razı deyiləm. İdarəçilik hardasa Azaddadır. Burada... Qırmızılarda kimlədir? Azadı eşidəcəyik. Bir dəqiqə. Qırmızılarda kimlədir idarəçilik? Qırmızılarda idarəçilik deyilən bir şey yoxdur. Üzdə görünən... Yox, mənim nəzərdə tursuzsa... Üzdə görünən tamaşaçının hiss etdiyi Ramildir. Amma heç də elə deyil. Mən idarə etmirəm. İdarəçilik, idarəçilik. Kamilə dədir. Əgər Kamilənin bu qapıdan içəri girdiyi gündən, bax, bugünə qədər hesablasaq, istədikləri həyata keçir. O, Nailəni dedi, göndərə bilməsə də ən azından digər komandaya göndərdi. Ardından hədəf kim oldu? Rahib. Çünki Rahiblə onların davası düşmüşdü. Söz söhbət yaranmışdı və dedi ki, elə Nərmin demiş, dadang, Rahib gələcək. Rahibə... Haradasa humanisi edərək Anar qabaqladı, Anar çıxdı. Çünki növbəti hədəf yəqin ki, Anar idi. Anar, və sabah olan səs vermədə Rahib gedəcək. Kamilənin siyasəti və nəticə. Siyasət deməzdim, sadəcə deyir ki, neyi istəyirsənsə içdən istəməlisən, ürəkdən istəməlisən. Mən də yəqin ki, neyi istəyirəmsə ürəkdən istəyirəm, onun üçün də Allahın şükür
Mən istədiklərimə nail olmam, yəni verin mənə istədiklərimi. Demək ki, idarəçilik kimin əlindədir? Mən elə düşünmürəm idarəçilik. Sadəcə olaraq, sadəcə olaraq onu istədiyi insanları mən də istəmişəm. Əvvəl bir gündə mən də istəyir. Rahibi yox, rahibi sorular. Çünki rahib əvvəl mən rahib çox yaxın dostuydunuz. Yo, dost demək olmaz, prosto anlaşırdıq. Mən istəyirdim rahiblə gedəm. Sadəcə olaraq rahiblə bizim strateji gedişimiz ayrıldı deyə biz ayrıldıq. Yəni sözümüz bir-birinə düzgənmədi nə mənada? Çünki mən əvvəldən demişdim ki, mən hiss edəsəm ki, kimsə ikili oynayır, zəifə deyil, həmin insanı çıxardacam. Bütün sinətaflarımızda bu var. Rahib də mənlə. Biz adi oturub nə Kamayla, nə Nərminlə, nə heç kimlə qruplaşma haqqında söhbət eləməmişik. Sadəcə oturulanda mən demişəm ki, mənim fikrim bu insandır. Mən də dəstəkləmişəm. Sadəcə olaraq arxamıza gəliblər. Yəni sırf biz oturaq deyək ki, biz qruplaşmışıq. Burada problem yoxdur. Qruplaşma olsa deyərəm ki, qruplaşmışıq. Sadəcə olaraq oturub bir setkada bütün uşaqların içində demişəm ki, mənim fikrim falan kəsdi. Mən də onu həmişə demişəm ki, oturacağıq eyni qrupda. Mən deyəcəm mənim fikrim kimdir? Üzünə deyəcəm ki, sonra deməsin ki, mənim arxamda iş yoxdur. Sadəcə olaraq mən oxlarda ən çox söylədiyiniz nə olub? Ən çox söylədiyim olub ki, mən zəifi çıxardacağam. Sadəcə olaraq görsəm ki, kimsə ikili oynayır. İkili oynayır. Zəifi deyil, həmin insan çıxardacağam. Anar zəvidi. Anar zəif deyildi. Anar sadəcə olaraq iki qrupun arasında gəzən bir iki qrupun yox, deyərdim ki, bu da 4 qrupun. Yəni bütün qrupların arasında gəzən bir insan idi. Nailə zəvidi. Nailə zəif deyildi. Mən əvvəldən demişəm, indi də deyirəm, Nailə qızlardan bütün qızların hamısından güclü oynayan bir xanımdır. Amma 3 nəfərdən biri sən idin, Ram. O Nailənin adını yazdı. Aha, mən idim. Mən demişdim yenə. Çünki Nailənin oyunu mənim xoşuma gəlmədi. Nə mənada? Oyunu xoşuma gəldi. Sadəcə olaraq fermadakı oyunu mənim xoşuma gəlmədi. Gedib deməsi ki, Kamanı yazar. Mənə bu çatdı. Mənə heç xoş deyildi. Sadəcə mən gözlüyüm ki, oyun olsun, zəifi yazam. Artıq bu oyun başlamamışdan Nailənin Kamanı çıxartmaq istəməsi, bilmədən ki, zəifdir, güclüdür, mənim artıq fikrim dəyişdi. Söyləyə də bilərsən, söyləməyə də. Sabah kimlərlə yazacaq? Mən həmişə açıqlamışam, təbii ki, rahib. Rahib zəifdir? Yox. Dedim axı. Axı zəifləri çıxarırsan. Ya, stand up-mak yaxşı bax. Mən demişəm. Mən yaxşı baxıram. İkili, ikili oynayanları. Rahib. Rahib ikili oynayırsan. Əlbəttə ki, rahib qruplaşma olar olar. Mən rahibdən soruşam, deyək ki, mənim heç bir qrupum yoxdur. Mən ikili oynamamışam. Özür dilə işte. Ramin'lə yoldaşımıza qalanda, yəni biz sadəcə ilk günlərdə bir yerdə sözümüz tuturdu, nə bilim, bir yerdə məşq edirdi. Sadəcə onun fikri başqa oldu, mənim fikrim, biz ayrıldıq. Sonradan, yəni son nəticə belə gəldi ki, biz iki qrup yarandı bizim qrupda. Sonra səs vermədə 3-3 oldu, bizdən bir nəfər getdiyi üçün biz zəiflədik, 2 nəfər qaldı. Bu, o bir qrup üçün böyük bir fürsət idi. Belə deyim də, yəni ki, mən bir şey söyləyim. Bax, nədənsə Anarın, Nailənin, Rahibin bir qrupda olması kimlərsə narahat edir və xoş təəssürat hadisə yaratmır insanda. Amma ilk ferma, reality show başladığı gündən Azad, Nahid və Xəyal bərabərdilər. Niyə heç biriniz bir şey demirsiniz? Ona görə mən deyim bir dəqiqə. Sadəcə, hamı bilir ki, bunlar qrupdur. Onlar da qrupdur. Yox, qrupdurlar. Bu üçü qrupdur. Bunu bütün insanlar bilir. Sadəcə, Rahib, Nailə və Anar. Deyirlər ki, biz bir tərəfik. Ancaq, mən uşaq deyiləm ki, mən görürüm ki, bunlar qrupdur. Qrup açıldı orada. Ona qədər heç kim bilmir ki, bu üçün qrupdur. Çox üzr istəyirəm. Ola bilər kimsə bizim qrupdan kimdənsə soruşublar biz bir tərəfik. Mənlə heç kəs fikrimi soruşmayıb. Belədir ki, mənim fikrimi soruşsaydılar, mən öz oyunumu oynayıram. Kiməsə mən öz fikrimi deməli deyiləm belə götürəndə. Qrupum dağıldı, yəni ki, bu oyundur. Kimsə udur, kimsə udur. Yəni, burada böyük bir problem də yoxdur. Son saniyəyə qədər yəni ki, bu böyük bir qabahat deyil ki, kimsə kiməsə deməli deyil ki, mən filan kəsdən qruplaşmışam. Yəni bu böyük bir məna kəsb eləmir. Çünki hərə öz oyununu oynayır burada. Mən belə düşünürəm. Sözünüzü bizim komandada, biz Üsoğlan, həqiqətən də görürsünüz ki, yəni siz demiş ki, Azad dediyindən. Çünki biz də sözümüzü bir yerdə tutmuşuq və istəyirik ki, heç kəs sözündən çıxmasın, sona qədər üçümüz gedək. Yəni ən azından biz bunu eləməyə çalışırıq. Və indi Azadın fikirləri ilə həqiqətən də razılaşırıq. Çünki doğrudan da indi o deyəndə ya biz də deyirik, yəni fikri tək Azad sürür, Nahid də fikirləri sürür, mən də sürürəm, Azad da sürür. Yəni ki, fərqi yoxdur. Sadəcə sonda yəni bir mətləbə gəlib yığışırıq. Və bir də bayaq şeyə qayıtmaq istəyirəm ki, Azad mənim... Yox, Azad sadəcə bir zarafat deyil, Raminlə... Ramin sözünüzü bayaq da dikir mənə əsəbləşdirmək üçün. Sözünüzü biz Raminlə bir-birimizə elə yarı zarafat, yarı həqiqət
birimiz arada söz atırıq. Yəni ki, bu onlardan sonra səni çıxardacağım deyir. Yəni Ramin nəzarfatımız var. Yəni orada hə olub söhbət elə bir şey. Amma yəni o Azad yəni mən o bir dəfə də çıxışımda demişdim stand-up'da ki, yəni kim də olsa mən Azadın məni arxadan vurmayacağına əminəm. Və ona görə yəni fikirləşmirəm ki, Azad o söz deyə. Yəni kənarda ya üzdə. Sadəcə zarafat yanına Ramin demiş ola bilər. 4 nəfər deyir orada oturmuşum, nəhayət mən Azad. Mən dedim ki, bunu göndərim mən tərəfə. Bunu özə belə bir söz dedim. Həqiq dedim, səviyyəsiz göndərim mən tərəfə, bunu çıxardım. Bunlar deyir ki, problem deyil, zarafat olur orada. Yəni onu göndərmə fikirləri yoxdur. Yəni Raminlə birbirimizə hədə qorxu gəlir. Yəni o da bilir ki, burada onun üçün ən böyük rəqib özüməm. Ona görə bilmir necə mən tutamı tutarsın. Təbii ki, elədir. Nailəni mən çox rahat görürəm. Gərgin həftələrdən sonra Nailə çox rahat-rahat çayını içir. Həqiqətən mi rahatdır? Biraz əsəblərimi cilovlaya bilmirdim çünki nə bilmirəm. O qədər də uşaqlarla bir yerdə oturub söhbət eləmirdim çünki özlərinə də qeyd etmişdim ki, sizin bəzən danışıqlarınız, zarafatlarınız və yaxud da nəyəsə mənə çatmır. Ona görə də sizdən heç oturub söhbət etməmişdim. Amma sağ olsun ki, uşaqlar gördülər ki, mən çox əsəbiyyəm, artıq buradan getmək istəyirəm. Fikrim elədi, qəti surətdə demişdim ki, getmək istəyirəm, qalmaq istəmirəm. Amma sonra uşaqlar hamısı mənə söhbət elədilər və başa saldılar ki, sən belə də, amma anlaşdıq, belə desək. İndi bilmirəm, göndərəcəklər, göndərməyəcəklər, özləri bilərlər. Mənim üçün artıq o qədər də əhəmiyyəti yoxdur. Nə burada qalmağımı, nə də getməyimi. Heç bir əhəmiyyəti yoxdur. Yəni o qədər? O qədər. Belə istəyir, gələn həftə yola salsınlar da. Nöşə əziyyət verirlər buna. Elə bu barədə Azadı eşidək. Çünki iki həftə ard-arda məğlubiyyət. Məğlubiyyətdə Azad, daha doğrusu o komandanın üç üzvü istədikləri kimi xanımları yola saldılar. Gülə-gülə. Bu üzviyə bir də xəyalə yetədik şanlı olunur. Ardına iki həftə qalibiyyətdən söhbət getdi. Və qalib oldu sarılar. Bu Azadı narahat etmir. 5 nəfərsiz. Məni heç narahat edən bir şey yoxdur burada. Çünki bura gələndən necə istəmişəmsə, yəni necə fikirləşmişəmsə, qurban olum Allaha, hələ də yedir. Yəni ki, nə bir artıq, nə bir əksik. Hələ bir düz yoldur, bunu mən seçmişəm, mən planlaşdırmışam, bu belə yetməlidir. Yəni, rəqib komandadan da qorxum yoxdur. Öz komandamızdan da qorxum yoxdur. Çünki o əleydən keçir yastasda, ələnirik. O ələnə bilinir ki, kim necədir, kim necə döyür. Sadəcə olaraq, mən lap birinci stand-up'da da dedim ki, şərt onda deyir ki, məğlub olmaq. Şərt onu, hələ məğlubiyyətlə barışmaq özü böyük bir qalibiyyətdir. Yəni ki, biz bunun bəhrəsini görəcəyik. Yəni də şərt onda deyir ki, sürətli gedib yarı yolda qalasan. Aram alam, ehmalcana yedib, qət edəsən harasan. Yəni biz onu istəmişik. Bizim amalımız odur ki, hansımızsa finala çıxaq. Bizim komandadan, qrupdan. Yəni, şükür Allaha, inşallah qismət olsa hələ axıracam. Bir dənə də onu demək istəyirəm ki, biz qrupuq. Burada qrup başçısı yoxdur. Nə baş var, nə ayaq var. Biz gövdə kimi yeriyirik. Paplanı. Belə yedirik. Yəni ki, fərqi yoxdur. Nahid dedi, xəyal dedi, ya mən dedim. Və hətta ya Şəbnəm dedi. Şəbnəm də bizim qrupdur. Gör o qrupun, mən deyirəm, başı ayağı olsa neyiniyər? Maraqlıdır. Söhbət ələkdən getdi. Qısaca olaraq ad çəkməni istəyərəm. Bax, ələyin dəliyindən keçib üzündə qalan insanlar var sənə yaxın olan firma reality show-da. Rahib gedir, Nailə gedir və mən dünən də onu dedim ki, gələn həftə Nailəni yola salıb. 7 nəfərlə mən suda voice-vinlə bir selfie eləyərəm belə. Rahat şəkildə. Mən də bir söz demək istəyirəm. Söz demək istəyirəm ki, bizim komandaya gələn oğlanlarda fərqi yoxdur. Hansı gəlir gəlsin, xoş gəlir. Gəlib, əgər bizim komandadan oynayacaqsa, gözüm üstə yeri var. Yox, əgər yenə gəlib bizim komandadan, öz komandalarına kömək eləyəcəksə, yaxşı yox.
burada yükünlaştıraq. Mən getmək istəyirəm. Sizə xoş gün arzulayıram. Gecəniz xeyirə qalsın. Gələn həftə ilə bu gündə görüşəcəyik. İnşallah. Özünüzə yaxşı baxın. Sağ olun. Ay Allah.